Sen başa bir mahnı okuyun. Dumanlı dağların başında durdum. Dumandan özüme bir heyme kurdum. Geçti hayalimden öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Xudayar Yusifzadə Vətən Yaxşıdır mahnısı ilə dillərə dastan olan şəhidimiz. Əgər o şəhid olmasaydı, bugün onun 24 yaşı tamam olacaqdı. Gəlin onu daha yaxından tanıyaq. Deyilədi bülə, sənə yaxşıdır, insan çılan əzər vətən yaxşıdır. Xudayar Yusifzadə 1998-ci ilin iyulun 15-də Bərdə şəhərində anadan olub. Azərbaycan ordusunun sərhəd qoşunlarının kiçik giziri olan Xudayar 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərimizin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində iştirak edib. Əvvəlcə Füzuli rayonunda sərhəd məntəqəsinə xidmət etmiş, daha sonra isə müharibədə döyüşərək xidmətini davam edib. Milli qəhrəmanımız həmçinin Murovdağ, Füzuli, Cəbrayıl və Zəngilanın azadlığı uğrunda gedən döyüşlərdə də vuruşub. Şəhidimiz oktyabrın 22-sində Zəngilan döyüşləri zamanı rayonun Ağbənd qəsəbəsi istiqamətində döyüş tapşırığını yerinə yetirilməsi zamanı şəhid olub. Yusifzadə ölümündən 2 gün əvvəl 20 oktyabr tarixində döyüş zamanı Əlağa Vahidin Vətən Yaxşıdır şeirinə yazılan eyni adlı mahnını ifa etmiş və bunu telefon vasitəsilə lentə almışdı. Həmin video qısa müddət ərzində sosial medialarda paylaşılaraq trendə çevrilmişdi. Onun şəhid olmasından sonra isə həmin video daha geniş vüsət aldı və Xudayar Yusifzadə qısa müddət ərzində həmin mahnı ilə daha çox tanındı. Xudayarın ifasında məşhurlaşan təsnif sonralar xalq arasında Xudayar təsnifi olaraq məşhurlaşmış və təsnifin bəstəkarı xanəndə Əli Baba Məmmədovun təsdiqi ilə Xudayar təsnifi adlandırılmışdır. Çayı sorma nədə vətən yaxşıdır. Adı gəlcək ölüm dastana döndü, dastana döndü. Da belə. Əla. Sağ ol, Mayqa. Təşəkkür olsun. Sağ ol. Sən necəsin?